Hər vaxtınız xeyir, yeni eliniz mübarək olsun. Bu dəfəki videoda 1 yanvar 2023-cü ildən etibarən Azərbaycanda qüvvəyə minəcək bir sıra yeniliklərdən hansı qanunların dəyişəcəyi barədə məlumat verəcəm. Onu da xatırlatmaq istəyirəm ki, ən vacib xəbərləri mən həm də Telegram kanalımda paylaşıram. Əgər sizin üçün də xəbərləri izləmək maraqlıdırsa, videonun şərh bölməsində Telegram kanala link olacaq. Həmin link vasitəsilə kanala üzv ola bilərsiniz. Beləliklə, bu ildən etibarən Azərbaycanda bütün növ pensiyalar üçün orta əmək haqqının illik artım tempinə uyğun vahid indeksləşdirmə qaydası tətbiq ediləcək. 2023-cü ildə əcnəbi İKT mütəxəssisləri gəlir və mənfəət vergisindən azad edilir. Onlar ölkədə xüsusi icazə olmadan işləyə edə biləcəklər. 2023-cü ilin yanvarın 1-dən etibarən azad edilmiş ərazilərdə qeydiyyatdan keçən müəssisələr üçün vergi güzəştləri də tətbiq olunacaq. Bu il həmçinin Səhiyyə Nazirliyi qida əlavələrinin idxalı və satışına nəzarəti də gücləndirəcək. Bu il yanvarın 1-dən yaşayış minimumunda da dəyişiklik nəzərdə tutulub, belə ki, yaşayış minimumu 246 manatı dək artırılacaq. Əmək qabiliyyətli əhali üçün bu 261 manat, təqaüdçülər üçün 199 manat, uşaqlar üçün isə 220 manat təşkil edəcək. Yanvarın 1-dən Azərbaycanda tütün və tütün məmulatlarının aksiz dərəcəsi 1 kilogram üçün 30 manatdan 22 manata endirilir. Bu il həm də əlavə dəyər vergisinin qaytarılmasında da bir sıra dəyişikliklər nəzərdə tutulub, belə ki, ƏDV-nin geri qaytarılan hissəsi dəyişir. Nağdsız əməliyyatlar üçün 15%-dən 17%-dək artırılır, nağd ödənişləri zamanı isə 10%-dən 5%-ə endirilir. Belə, hələlik mənim çatdırmaq istədiyim xəbərlər bunlardan ibarət idi. Bir daha qeyd edim ki, operativ olaraq xəbərləri həm də mənim Telegram kanalımdan izləyə bilərsiniz. Əgər sizin üçün də maraqlıdırsa, videonun şərh bölməsində linkə daxil olaraq Telegram kanala üzv ola bilərsiniz. Hələlik isə sizinlə sağollaşıram. Sağ olun, salamat qalın.